Bir ana gördüm mən gözleri yaşlı. Üzündə dünyanın min dərdi vardı. Saçları bəmbəyaz, alnı qırışdı. Gah dini, gah su, gah arqlayardı. Görəsən haraya tələsir ana. Onun çox təlaşlı baxışları var. Taqqəsiz halıyla çox həsir ana. Gözündə durmayan gözyaşları var. Əlində qızıl gül olan o qadın 8 mart günündə tələsir hara, o gün seviləndə hər qız, hər qadın, o isə üst tutdu tək xiyabana. Sonuna qədər mən izlədim onu. Bir anlıq o mənim gözümdən itdi. Gözümlə arayıb tapanda onu məzarın önündə özündən getdi. Qaçaraq torpaqdan qaldırdım onu. Gördüm ağı deyib o ağlayırdı. Mənə o baxan baxışlarında sanki məzarın soyuğu vardı. Gözümdən keçərik o gözlərini. Baxdı önündəki o daş qəbrə. Can oğlum deyərək, bir ah keçərək, sarıldı o an o daş qəbrə. Ana öz oğlunu qucaqlayırdı. Ona can deyərək, oğlum deyərək, oğlunu bəzən də acıqlayırdı. Mənə tək qoymuşsan oğlum deyərək. Başından yaylığı açıb o ana, sildi baş daşını oğlun məzarın, aldığı qızı gülü uzadıb ona, dedi bayramıdır bugün ananın. Sanki məzarındakı o baxışlarda oğlun anaya həsrəti vardı. Tanrı möhlət versə soyuq məzardan çıb anasını qucaqlayardı. Deyirdi baxışlar getmə anacan. Bu soyuq məzarım üşüdür məni. İllərdir sənsizəm, təkəm, anacan. Qucaqla nəfəsimi sitsin məni. Mənim önündə o danışan qəbir. Anadan ayrılmaq heç istəmirdi. Anasın həsəti ilə alışan qəbir. Elə bir canlıydı, qəbir deyildi. Ana vidalaşdı, baş daşını öpüb. Qəlbini orada qoydu, getdi ürəksiz. 8 mart günündə anasız şəhid. Yine tək qaldı, səssiz, səmirsiz. Yenə də tək qaldı, səssiz, səmirsiz.